Ana və körpə arasında qan qruplarında uyğunsuzluq varsa, hamiləlik zamanı ciddi risk yaranır. Xüsusilə bu hal ananın orqanizmi körpənin qanını yad bir maddə kimi qəbul etdikdə baş verir. Bu fərqlilik yarandıqda, ananın orqanizmi körpəsinin qanında fərqli bir qan qrupuna qarşı antikor istehsal etməyə başlayır. Nəticədə, körpədə anemiya, sarılıq və ya digər ciddi sağlamlıq problemləri yaranır. Qadın xəstəlikləri və doğum mütəxəssisi Dr. Arif Saylan, qan qruplarının diaqnozunda gələcək ana və atanın qan qrupunun bilinməsinin çox vacib olduğunu vurğulayıb. Qan uyğunsuzluğunun diaqnozda gələcək ana və atanın qan qrupunu bilmək çox vacibdir. Ana RH müsbət olarsa, atanın qan qrupunun nə olduğu əhəmiyyətini itirir. Ana RH mənfi olarsa, atanın RH müsbət olması halında hamiləlik zamanı ananın qanında olmaması lazım olan RH anticisimləri testlə yoxlanılmalıdır. Körpənin qarın boşluğunda, qabırğa qəfəsində, kəllə sümüyündə və dəri altında maye yığıldığı zaman hidrops adlanan vəziyyət yarana bilər. Xəstəliyin şiddətindən və körpədə anemiyanın mövcudluğu, hətta dölün ana bətnində ölməsi ilə də nəticələnə bilər.